Çiyin ağrıları geniş yayılmış bir patologiyadır və çiyin nahiyyəsində hərəkət məhdudluğu və güclü ağrılarla müşahidə olunur. Çiyin ağrılarının yaranma səbəbi birbaşa travmalar, daxili orqanların problemləri, qaraciyər və öd yollarındakı problemlər çiyin ağrılarına səbəb ola bilir, boyun fəqriləri, degenerativ xəstəliklər, boyun disk yırtıqları çiyin ağrılarına səbəb ola bilir. Çiyin ağrılarının müasir və effektiv müalicə üsulu olan osteopatiya və proloterapiya ilə müalicəsi tam effektiv və ağrısız bir müalicə üsuludur.